Sabancurağın Ramana qəsəbəsində üzərində odlu silah sursat gəzdirən şəxs saxlanılıb. Dəfələrlə məhkum olunmuş Aqil Abbasov saxlanılan zaman əlindəki idman çantasından Kalaşnikov markalı avtomat, 30 patron və daraq aşkar edilərək götürülüb. Aqil Abbasov odlu silah sursatı bir müddət əvvəl tapdığını, polisa təhvil verməyərək satmaq məqsədilə gizlətdiyini bildirib. Fakla bağlı araşdırmalar davam etdirilir.